Ve aleykum salam ve rahmetullah ve berekatu. Fitre zekatı barəsində soruşulur. Bu qadın fitrə zekatı vermək ona vacibdirmi? Sualın cavabına gəldikdə. Elhamdülillahi vahde ve ssalatu ve ssalamu ala men la nabiya ba'de amma ba'd. Dəyərlim müsəlmanlar, fitrə zekatı, yəni Ramazan ayı tamamlandığı gün ən sonuncu gecə, daha doğrusu, ki elək iftarı açdı, yoxsula veriləcək bir zəkaqətə deyilir, miqdara deyilir. Bunun hökmü hər bir müsəlmana səhih rəyə görə vacibdir. Bəziləri bunu müstəhab biliblər, amma güclü görüş deyil, həmin görüş səhih deyildir. Bu vacibdir hər kəsə fitrə zəkatını çıxartsın. Daha doğrusu hər ailənin başçısı ailə sayına görə fitrə zəkatı çıxatdırır. Bu hər bir şəxsə görə çıxatdırılan 3 kq-lıq bir taxılın ölçüsüdür. Yəni o qədər də böyük bir vergi deyil. Amma bunun çıxartdırılması həmən ailənin, həmən şəxslərin ə üzərində olan ağır yüklərin onlardan götürülməsinə səbəb olan bir vergidir. Yəni kimsə buna yüngül yanaşmasın. Bu çıxartılmalıdır. Sualda deyilir: Dul qadın baxın burada kimin dul olması və ya hətta ki e, səfərdə olması e, və ya hətta xəstə olması o bunu bundan xaric eləmir. Yəni bu yükü ondan qaldırmır. Bu hökümü daha doğrusu ondan qaldırmır. Bəli, qadın içində çıxır, uşaq içində çıxır. E, hətta səhabələr hamilə zövqcələrinin qarnındakı uşaq içində çıxardardılar. Yəni hamilə qadının qarnındakı uşağa görə də çıxardardılar ki, artıq bu uşaq e, 4 ayı keçib, e, artıq bu bizim ailə üzvlərimizdəndir deyə onun üçün də çıxartdırdılar. Bəli, bu hər kəs üçün çıxartdırılır. Çünki İbn Ömar radiyallahu anhuma-nın rivayet etdiyi hədisdə Allahın Resulü sallallahu alayhi və sallam belə buyurmuşdur. E, daha doğrusu İbn Ömar Resulullahın belə dediyini deyir. Farada Resulullah sallallahu alayhi və sallam zəkatul fitrə sa'an min tumar au sa'an min şə'ir alə zəkur və l-ünsə والصغير والكبير والحر والعبد من المسلمين وامر ان تؤدي قبل خروج الناس للصلاه متفق على صحته حديث صحيحdir bütün imamlar bu hadisi rivayet etmişlerdir hususiyle imam Buhari Demeli burada Allah'ın Resulü sallallahu aleyhi ve sellem buyurur ki fitre zekatı vaciptir ümmetimin hər kişisinə və qadınına hər uşağına və böyünə azad olanı və kölə olanına. Bəli, deməli kişi, qadın, uşaq, böyük, kölə və azad olan, hər kəsə bu vacibdir. Təbiil deyir ki, gücü yetən, gücü yetirsə, yəni onun yeməyə yəməyi vardırsa bazardığı bir şeyi çıxartsın. Təbii dir gücü heç nəyi olmayan daha nə çıxardacaq ki? Amma olan çıxartsın. Yəni heç kəs o vəziyyətdə deyil bizim coğrafiyamıza, xalqımıza görə. Yəni kimsə o vəziyyətdə deyil ki, o fitrə zəkatı çıxartmasın. Yəni ən azı gücü yetəni çıxartsın. Bu da təbii dir ki, inşallah yəni xalqımızın buna gücü yetir. Bəli, deməli hamilə qadınlara gəldikdə dul qadına, bəli, dul qadının da gücü yetirsə, əlbəttə ki, çıxardacaq. Bu odur məcəldir ki, fitrəni kişi çıxardır. Xeyr, fitrəni ailənin başçısı çıxardır. Əgər onun həyat yoldaşı dünyasını dəyişibsə, deməli övladlarını o idarə edir. O fitrə zərcaqtını da çıxardacaq, Allah Subhanahu Taala'nın ona yetirdiyindən. Əgər Allah qorusun, heç yoxdursa, təbii dir ki, çıxartmayacaq. Amma mümkün qədər buna gücü yetən çıxartsın. Dulam deyib düşünməsin ki, duldur, bunun eə hayat yoldaşı yoxdur, nə bilirsən, sabah nə olacaq? Xeyr. Ruzunu yetirən Allahdır, bizə sahib çıxan Allahdır. Sabahımız Allahın əlindədir. Bəli, hər kəs fitrə zəkatını verilməsi ona vacibdir. والعلم عند الله تعالى واخر دعوانا ان الحمد لله رب العالمين والسلام عليكم ورحمه الله وبركاته